təqdim edirəm müsəffər heyətinə, xahiş edirəm müsəffər, öz təkliflərinizi Çünki burada yer məsələsi var. Əziz müəllimlər, valideynlər, əziz şagirdlər, əvvəlcə sizin qarşıdan gələn Novruz bayramı münasibəti ilə hər birinizi təbrik edirəm müəllimlərimizin adından. Sonra məktəbi rəhbərliyinə, xüsusilə Bahadır müəllimə təşəkkür edirəm ki, dünyanın ən gözəl bayramı, xalqımızın ən gözəl bayramı, təbiətin ən gözəl bayramı olan Novruzu uşaqların yaddaşında, belə yaşadığına görə, yaddaşları tədələdiyinə görə təşəkkür edirəm valideynlərə və müəllimlərə deyirəm ki, Əlləriniz var olsun, hər şey çox gözəldir, zəhmət çəkmiş uşaqlar üçün və bugün onların yaddaşında əbədi yaşayacaqdır. Qarşı ki, xalçalara, əvvəla hər şey çox gözəldir. Siz bilirsiniz ki, butalar Azərbaycan xalqının ən qədim milli ornamentidir. Bütün dünya Azərbaycan xalqını onunla tanıyır. Əvvəlcə deməli, buta şəkilli xalçalara görə hər bir yaradana alqış, hər kəsə yerləri vermişik. Deməli, birinci yerə layiq görmüşük. Üçüncü sinifə tanışasın. Nəyə görə? Əvvəla bu qadə milli ornamentimizdir. İkincisi orada milli etməli sərvətlər hamısı əks olunur. Üçüncüsü Azərbaycan tarixini əks etdirən. Bilirsiniz, keçmiş zamanlardan İpək yoluyla bütün ölkələrdən Azərbaycana gəlir. Sərvətləri dəvələrlə aparırlar və bilirlər ki, Azərbaycan sənətkarları güzəldir. Orada dəvə olduğuna görə birinci yer oradır. İkinci yer birinci sinifində. Orada da buta var, amma buta ağ rəngədir. Buta ağ rəngədir, qurumuzun olsaydı daha gözəl idi. Hər şey gözəldi, hamıza təşəkkür edirəm, bir daha bayramımız mübarət olsun. Çox sağ olun, müsəffər. Əziyyət çəkdiniz. Çox sağ olun. Sağ olun. İlk bahar gəlir, ən şirin, ən gözəl arzular gəlir bu gözəl yurduma. İlk bahar gəlir, ən şirin, ən gözəl arzular gəlir. Təbiyyət əlində xalçalar gəlir, Novruz bayramımız mübarək olsun. Təbiyyət əlində xalçalar gəlir, əziz bayramımız mübarək olsun. Əsr təbiyyət, bax təbiyyət oyanırsın. Bu stola qələk veriydilər, bax təbiyyət oyanırsın. Mən verdim də, birinci yer, qardı getirir. Azərbaycana Novruz bayramımız mübarək olsun. Novruz şaş gəlir Azərbaycana, Novruz bayramımız mübarək olsun. Mübarək olsun, mübarək olsun.